Kəramət bəy, Prezident İlham Əliyevin nazirlərlə bağlı verdiyi sərəncamlar yəqin tanışdınız. Sizcə bu təyinatlar ölkəmizdə hansı dəyişikliklər gətirəcək? Əvvəl mən bir siyasətçi deyiləm, politoloq deyiləm. Bu barədə ancaq bir vətəndaş və bir gənc bir qələm adamı kimi danışa bilərəm. Əvvəla bu təyinatların hamısı başa çatmıyıb. Ona görə də konkret nəsə danışmaq çətindir. Amma ümumilikdə təbii ki, gözlənilməz nəticələr, təyinatlar oldu. Ən birinci də maraqlı mənim üçün oldu ki, bu təsdiqlənməmişdən qabaq cəmiyyətdə çoxlu müzakirələr gedirdi. İstər iqtidar yönlülü analitiklər tərəfindən, istər müxalifət yönlülü. Bütün bu gözlənilən müzakirələrin hamısı boşa çıxdı. Məlum oldu ki, ümumiyyətlə Azərbaycanda bu politoloq, analitik, bunların düşüncəsi, verdiyi proqnozlar boş mənası şeylərdir. Heç biri doğru çıxmadı. Məsələn, heç kim ağlına gəlməzdi ki, Novruz Məmmədov başnazir təyin ola bilər və yaxud vəzifəsi hal-hazırda boş qalan nazirlərin işindən gedə bilər. Bunlar heç kim yəni deməmişdi, proqnoz verilməmişdi. Verilən proqnozlar tamamilə ayrı istiqamətli idi. O ki, qaldı, bax, bunun xalqa nə xeyri olacaq? Düzü, bu barədə danışmaq yenə də nəsə demək çətindir, nəyə görə? Biz ümid eləyə bilərik də, məsələn, bir tutaq ki, məsələn, kənd təsərrüfatı naziri ölkənin taleyində, onun insanların ümumi rifahında, məsələn, hansı rol oynaya bilər, o gücü, imkanları hansı dərəcədədir. Bu mənada deyirəm ki, konkret fikir demək, tutaq ki, Gədəbəydə və yaxud hansısa bir kənddə bir kəndçi əkin əkirdi, onun kartofu satılmırdı. İndi yeni kənd təsərrüfat naziri gəlib və indi o sevinsin ki, kartofu satılacaq. İndi onun tutaq ki, kartofu satıldı. Bundan doğrudan mı vəziyyət düzəlir? Yəni, bu mənada deyirəm ki, o məsələn, kənd təsərrüfat naziri o qədər ölkənin ictimai siyasi həyatında o qədər də mühüm rol oynamayan. Ölkəmizin keçmiş baş nazirini tanıyırsınız mı? Əlbəttə. Sizcə o 20 ildən sonra baş nazir postuna getməyi bizə nəsə qazandıra bilər? Yəni gediş bizə nəsə qazandıra bilər? Yeni təyinatla bağlı danışmayın. Nəsə qazandıra bilər məsələsi yenə deyirəm. Azərbaycan elə bir yerdir ki, burada insan xoşbəxtliyi, onun proqrəsi bir dəqiqədən o biri dəqiqəyə sağ salamat gedib çıxmır. İndi ola bilər o yeni gələn baş nazir, bəlkə o keçmiş nazirə rəhmət oxuduracaq, ona şükür edir. Yəni, bunu deyə bilmirəm, bu barədə fikir səsləndirə bilmirəm, mənim üçün çox çətindir bu mənada. Bunun üçün ən azı müəyyən bir vaxt getməlidir. Həm də Azərbaycanda biz baş nazirin salahiyyətləri, funksiyası o qədər geniş deyil axı ki, ondan nəsə gözlənilsin. O, yəni, demək olar ki, o vəzifənin mən artıq Rəsizadə bu 20 il ərzində danışmamağı o demək deyil ki, o özü danışmırdı. O vəzifənin, mən düşüncəyə görə, ümumiyyətlə, o qədər heç funksiyası yoxdur deyən o da danışmırdı. Sosial şəbəkədə geniş istifadə edirsiniz. Ümumiyyətlə, Avropada yaşayan, yəqin bizim Azərbaycan əvvəllərimizə bağlı, soydaşlarımıza bağlı materialları izləyirsiniz. Bəli. Orduxan, Turan. Tam yox, belə ümumi. Onlar haqqında verilən o məlumatları... Onların münasibəti necə də onların fəaliyyətini necə qiymətləndirirsiniz? Onların fəaliyyətini necə qiymətləndirirəm? Göründü ki, əhəmiyyətsiz şeylərmiş də onların hamısı. Yəni, ölkədə prezident seçkiləri də keçirildi. Namizədlərin çıxışlarına da qulaq astı. Onlar bütün bu apardığı mübarizənin nəticəsi, yəni bunu gözlənilirdi ki, nəsə bir yenilik olsun, tutaq ki, ölkədə hakimiyyət dəyişdiyi olsun,
Bu da olmadı. Bu görünür onların danışdıqları əhəmiyyətsiz şeylərmiş. Yəni tutaq ki, seçki saxtalaşdırılıb deyirlər də, məsələn. Deyirlər ki, seçki saxtalaşdırılır. Seçkinin saxtalaşdırılmasını mən o zaman inanaram ki, gəlib səs verən, səs verən adam sabah öz səsinin arxasınca gəlsin. Məsələn, gəlsin insanlar, yığılsın bir yerə ki, bu mən filan namizədə səs vermişdim, bugün qutudan o namizə çıxmadı. Siz seçkilərlə bağlı fikriniz necə, sizə saxtalaşdırma olmuyor? Əlbəttə, Azərbaycan tarixində ən demokratik seçki son seçki oldu. O mənada ki, orada hətta əminəm ki... Seçki gününü nəzərdə tutursunuz, yəqin ki? Əlbəttə. O mənada ki, orada hətta müxalifətçilərin özləri də, onların əksər, mən tanıdığım şəxsən var, onların ailələri də elə İlham Əliyevə səs verdilər. Çünki o başqa kimə səs veriləcəkdir? Siz bir dəfə Facebookda bildirmişdiniz ki, trollarla bağlı fikir bildirəndə, bildirmişdiniz ki, müxalifət özü bu vərdişi, belə deyək də, hakimiyyətə qəbul etdirdi. Artıq hakimiyyət özü də bu variantı əl atır. Bu barədə sizə biraz açıqlanır. Yox, siz, indiki halda, hakimiyyəti belə biraz ifrat dərəcədə, yaltaqcasına müdafiə eləmək və yaxud müxalifəti aşağılamaq, söymək bir qələm adamına yaraşan bir şey deyil. Amma həqiqət bundan ibarətdir ki, hakimiyyətin əlində resurslar var, o hər hansı taşı bir imkanlar var, hər hansı bir saxtakarlıq, qol qoysa da, neynəsə də. Mənim düşüncəmə görə müxalifət heç vaxt saxtakarlıq eləməməlidir. O xalqla səmimi olmalıdır, düzgün olmalıdır, onu aldatmamalıdır. Məsələn, bir dəfə yazmışdım bu barədə ki, tutaq ki, meydana miting keçirilir, meydana tutaq ki, hakimiyyət tərəfi deyir ki, 1500 adam gəlmişdi, müxalifət tərəfi deyir ki, 15.000 adam gəlmişdi, meydanda isə həqiqətən olub 7.000 adam. Hakimiyyət bir dəfə azaldır, o 7.000-i 3.000 deyir də. Müxalifət isə onu 2 dəfə çoxaldıb, 15.000 deyir. Demək, mən burada bu saxtakarlıq hiss edirəm və bunu insanlar da hiss edir, görür. Və fikirləşirəm ki, bunlar əgər hakimiyyətə gəlsə, indiki hakimiyyətdən 2 dəfə artıq bu şeyləri eləyəcək. Ona görə də ənənəvi müxalifət ki, var, düşərgəsi var, büyük miting ki. Milli filan əzəmət tutursunuz? Əlbəttə də, indi miting üçün keçirir. Məsələn, İlqan Məmmədov düşünürsə hakimiyyətə gəlsə, 2 qat tutursunlar, düşünürsünüz hər? İlqan Məmmədovun hakimiyyəti, mən əvvəla İlqan Məmmədovun ümumiyyətlə, yəni çox yaxından tanış deyiləm onun düşüncələrindən, fikirlərindən. Amma fakt budur ki, onun Azərbaycan hakimiyyətə gəlməyi qətir real görünmür. Baxmayaraq ki, o təşkilatların adı realdır. Bu mümkün deyil. İndi bir yalandan nəyəsə ümid... Siz bildiniz ki, onun fəaliyyətini tanış deyiləm. Əgər tanış deyilsinizsə, necə bilirsiniz o hakimiyyət gəlməz olaraq, hər şey pis olacaq? Və ya yaxşı? Yox, mən konkret İlqar Məmmədovu nəzərdə tutub deməmişdim bu fikri. Mən radikal müxalifəti, tutaq ki, bugün miting keçirilən, məhsul stadionunda miting keçirilən müxalifəti nəzərdə tuturam. Əlbəttə, mən çox istəyərdim ki, Azərbaycanda insanlar, vətəndaşlar proseslərə aktiv olsunlar, aktiv iştirak eləsinlər. Tutaq ki, eləmirlərsə, meydana gəlməyən hər bir vətəndaşın Azərbaycanda, məsələn, belə qədər fikrimi yarım çıxı kəsdir. İnsanlar hakimiyyətdən hər hansı bir şəkildə narazı ola bilərlər. Amma onlar buna konkret etiraz eləmirlərsə, bu o demək ki, onlar ölkə başçısı ilə birlikdə yol gedirlər. Bunun başqa bir yozumu yoxdur. Meydana bugün miting keçirilir. Balaca bir stadion əgər insanlar yığılmışsa, meydana gəlməyən insanların hər birini artıq İlham Əliyevin yanında hesab olunur. Ölkə başçısının yanında. Çünki gəlməmək səbəbi budur. Bilirsiniz, xalq elə bir qüvvədir ki, xalq, yox. Siz belə deyirsiniz, prosum var. Yox. Tutaq ki, deyirlər, qorxudulur, insanları əvvəlcədəndən tutaq ki, onlara xəbərdarlıq edilir. Xalq elə bir qüvvədir ki, onun qarşısını
heç bir şeylə almaq mümkün deyil. Əgər xalq narazıdırsa, xalq istəmirsə, onun qarşısını polislə, hər hansı xüsusilə hükumət orqa almaq mümkün deyil. Və fakt da budur ki, bugün Azərbaycan xalqı Prezident İlham Əliyevi dəstəkləyir. Əgər dəstəkləməsə, onların etirazı açıq aydın ortada olar və bunun da qarşısını almaq mümkün olmaz. Bundan başqa bir məntiq yoxdur mənim üçün, doğrudan. Əvvəl son sualınız, siz özünüzə yazdınız və seçkilərdən əvvəl yazıcılar birində bir neçə tanınmış yazıcı, eyni zamanda Anar Bəy də özü öz açıqlamasında İlham Əliyevə dəstəyini bildirmişdi və hər kəsə ona səs verməyə çağırmışdı. Sizin buna münasibətiniz nədir və siz onun çağırışına səs verdinizmi? Mən əvvəla yazıcılar üzvü deyiləm. Üzvü olmuşam, sonra üzvlükdən çıxarılmışam. Anarın ölkə prezidentinə səs verməyi, İlham Əliyevə səs verməyi burada qeyri-adisində yoxdur. O, ona səs verməlidir. Və insanları da ona səs verməyə, prezidentə səs verməyə çağırılmaq da tamamilə təbiidir. Mən bu barədə bir dəfə də yazmışdım. Azərbaycanda cəmiyyət yazısının əsərini oxumur, kitabını oxumur. Onu hər addımda və yaxud hər hansı bir yazısına görə, öz şəxsi subyektiv düşüncəsinə görə aşağılamağa hər an hazırdır. Amma gəlir belə həll edicə anda yazıcıdan elə şeylər umurlar ki, istəyirlər ki, sən niyə, məsələn, prezidenti dəstəklədin? Yazıcılar prezidenti dəstəkləməlidir də, bax, prezident neçə ildir, 15 ildən yaxındır ki, hər ay 50 nəfər orta nəslə, 20 nəfər gənc nəslə təqaüd verir, yazıcılara, şairlərə ev verir, onların xəstəliklərinlə, xaricə müalicəsinə eləyir, düzdür. İndi bu yazıcı şair prezidenti dəstəkləməyib kimi dəstəkləməlidir. İkincisi, xalq əgər kitab oxusa, gedib öz yazısının kitabını 2 manat verib pul alsa, o yazıcı da oturar, əsərlərini yazar, kitabları tirajlarla satılar, düzdür. Tamamilə özünü müstəqil hiss eləyər, heç kimdən asılı olmaz, azad olar, bütün maddi gəlirlərini ancaq o xalqın onun kitabın ki alır, o pulla həll eləyər və həll edici məqamda da öz sözünü açıq şəkildə deyər və xalqın deyər. Xalq özü yazıcının yanında deyil, indi də yazıcını ittiham eləyir ki, niyə bizim yanımızda deyilsin? Bax, mənim üçün məntiq bundan ibarətdir. Təşəkkür edirəm.